SSRİ xalq artisti, müğənni və aktrisa Lyudmila Lyadova dünyasını dəyişib. İqaz axşam aza istinadən xəbər verir ki, 95 yaşlı Lyadova bugün səhər saat 8-də Moskvada yerləşdirildiyi 52 saylı xəstəxanada vəfat edib. Bu haqda sənətçinin keçmiş prodüseri Galina Gorbinko məlumat verib. Lyudmila fevralın sonunda COVID-19 diaqnozu ilə xəstəxanaya aparılıb. Bir müddət müalicə almasına baxmayaraq, qəfildən halı pisləşib və reanimasiyaya yerləşdirilib. Bundan sonra Lyadovanın ağciyəri 75% fəaliyyətini itirib və vəfat edib.